Cavadzadə Sərvin. Sərvinin 24 yaşı var. Salam əsgər. İlk növbədə vətənimizin, Azərbaycanımızın gözü aydın olsun ki, şükürlər olsun ki, Qarabağ həqiqətən cənab prezidentimiz demiş, yəni Azərbaycanındır. Tək Sərvin balamla yox, mənim 3 övladımın 3-ü də hərbçidir. Doğrudan da bir valideyn üçün, bir ata üçün, hərbçi atası üçün bu böyük bir fəxrdir. Mənim gözəl anam. Çox sağ ol xanım, Allah razı olsun. Mən fəxr edirəm ki, mənim oğlum Sərvin döyüş bölgəsində olub, ordumuzun bir oğlu olub, o da döyüşür. Aləldir. Nişanlısan. Sənin nişanın fəxr eləməlidir ki, səni kimi bir igidin nişanlısıdır. Mən də bir əmi kimi elə qardaşım oğlanlarından fəxr edirəm. Hər üçü ilə, əsas da elə Sərvindən, Sərvin maşallah. Və Sərvindir, doğrudan Sərvindir. O birisi qardaşım oğlanlar da, Səddam da, Siyavuş da. Hər ikisi hərbidədir. Bugün biri Şuşada, biri Qazax bölgəsindədir. Öz anasın, öz bacısın, öz namusun, öz qeyrətin, öz millətin qoruyub. Vətən qeyrətimizi qorumaq. Öz bayrağımızı qoruyub. Mən ona görə qardaşım oğlu ilə fəxr eləyirəm. Necə oldu ki, sənin yolun hərbidən keçdi? Özüm istəmişəm vətənimə xidmət eləmək. Cəbrayil istiqamətində, Kəlbəcər, ən birinci Kəlbəcər 27-si. Müharibənin başladığı gün Kəlbəcər istiqamətində idik. Sonra qayıtdıq Cəbrayil istiqamətində, Cəbrayilin Şükürbəli kəndində. Orada döyüşdük. Onlar bizim minamet atəşinə tutdular. Minamet atəşinə tutanda səngərlərində onların oyuqları olur. Gəldi oyuğun yanında partladı. Qulağımda cingilti oldu. Ondan sonra heç kimi atanı xatırlamadı. Kapitan Cəmiyev Aşır vardı. Rəhmətli. Allah rəhmət eləsin şəhidimiz. Şəhid Xudayar Yusufzadə bugündən mahnımızı dillər əzbərdir. Bu bizim döyüş yoldaşlarımızdır. Şəxsən döyüş yoldaşım da mənim. Mayor Əliyev Malik şəhid olub. Baş etan da əziz ol. Mənim şəhid qardaşlarım Xudayar Yusuf Sadə mənim üçün yaşayır. Mayor Əliyev Malik mənim üçün yaşayır. Hamısı şəhidlərimiz, cəmi şəhidlər mənim üçün yaşayır. 2 ay yaxındır, atanı tanımıram, adı soyadı tanımıram. Yəni vətənimiz sağ olsun, vətənimizə görə canımız da qurban. Hərbi hospitalda müalicə olunandan sonra ambulator müalicəyə buraxıldı. Mənim qəhrəman balam, igid balam. Respublikanın baş psixiatrı Gərək Gərəbəyli çox sağ olsun, minnətdaram. Müalicələrini yazdı. Nevropatolog Ülkər Kərimovaya bir daha təşəkkür edirəm. Ona görə ki, bugün balamın ayaqda durmağının bir nömrəli səbəbkarı bax o iki həkimlərimizdir. Vətənimin mərd oğulları, üç rəngli bayraq bizimdir. Azad, məğrur, görünən bu gözəl vətən bizimdir.